intibah dövrünə qədər insanlar elmlə maraqlandığı kimi öz dini vəzifələrini və dini rəhbərləri haqqında da maraqlanırdılar. Lakin intibah dövründən sonra elm inkişaf etməyə başladıqca qərbdə insanlar mərhələ ilə dini mövzuları öz həyatlarından çıxartdılar və elə bir mərhələyə çatdılar ki, elm insanların bütün ehtiyaclarını təmin edir. Ona görə bizim nə dinə və nə dini rəhbərlərə ehtiyacımız yox. Bunların təbii ki, tarixdə biz çox acı həqiqətlərin gördük. Dünya müharibəsi baş verdi. İkinci əsas problem qərbə baxanda biz gördük ki, nə ailə məfhumu qaldı, nə də predmeti qaldı. Amma biz dərindən məsələyə baxanda görürük ki, insanlar yavaş-yavaş dini məsələlərə qayıtmağa başlayıblar, məxsusən də ilahi höccət dalıncadılar.